Azərbaycanda yaşayan müxtəlif toplumlar arasında Aqxısqa Türkləri xüsusi ilə fərqlənir. Arxın qaranlıq səhifələrinin birbaşa şahidi olmuş Aqxısqa Türklərinin özlədə də baba yurdlarından sürgün edildikdən sonra gəldiklər ilk məkanlardan biri də Azərbaycan olub. Eyni kök, eyni dil və dinin Aqxısqa Türklərinin Azərbaycanı yurd olaraq seçməsində nə qədər rol olubsa, bunda ölkəmizin onların əslievlərinə daha yaxın olmasının təsiri də az deyil. Azərbaycanın vətənləri hesab edən Ağxıxa Türkləri həm 1-ci, həm də 2-ci Qarabağ savaşında vurışaraq böyük fəryad göstəriblər. Dünya Ağxıxa Türkləri Birliyinin mətbuat katibi Mövlud İşik Ağxıxa Türklərinin 1-ci Qarabağ müharibəsində 80-dən çox, vətən savaşında isə 8 şəhid verdiyini qeyd etdi. Bu gün Azərbaycanda 80 minə yaxın ağsa türkü yaşayır və ağsa türkləri Azərbaycanı öz vətəni bilirlər. Azərbaycan bizim vətənimizdir. Buna görə də biz Azərbaycanın dərdini öz dərdimiz bilmişik, sevincini öz sevincimiz bilmişik. 1-ci Qarabağ müharibəsində 2-ci Qarabağ müharibəsində, Vətən müharibəsində Ağsaqaltürkçüləri fəal iştirak edib. 1-ci Qarabağ müharibəsində Ağsaqaltürkçülərinin 81 dənə şəhidi var. 2-ci Qarabağ müharibəsində də 8 dənə şəhidimiz var. Əvuld İşıq bildirib ki, hazırda DNTB tərəfindən 2-ci Qarabağ müharibəsində canını keçən şəhidlərin tanıtılması üçün layihə icra edilir və səhədli film hazırlanması işləri yekunlaşmaq üzrədir. Datub olaraq yeni bir layihə həyata keçirdik. Bu layihəmiz də Azərbaycanın ərazi bütövlüyü, torpaq bütünlüyü uğrunda şəhid olan Ağxsxalı şəhidlərin cəmiyyətə tanınması istiqamətində sənədli filmlər və kitab hazırlanması layihəsidir. Bu layihə çərçivəsində 7 rayonda, Azərbaycanın 7 rayonunda 9 kəndindən olan şəhid ailələri ilə bir araya gəldik və onların dərdlərini dinlədik. Şəhid ailələrinin şəhidlərimiz haqqında olan düşüncələrini, fikirlərini, anılarını, hekayələrini dinlədik, bunları görüntülü olaraq qeyd altına aldık. Düşüncəmiz odur ki, şəhidlərimizi unutmaq olmaz. Onlar bizim üçün, Azərbaycanımız üçün, Azərbaycanın ərazi bütövlüyü uğrunda canlarını keşiblər. Onların unudulmaması üçün Biz əlimizdən gələni hər şey etməliyik. Qatıb ümmetbaət katibi nəyin ki asxalların, həmçinin Qarabağda şəhid olan bütün şəxslərin ailələrinin qurumun sədri Ziyaddin Qasanovun diqqətində olduğunda sözlərinə əlavə etdi. Biz Dünya Əsas Törüşləri Birliyi olaraq ə, Azərbaycanda tur feld fəal olaraq fəaliyyət həyata keçiririk. Çünki Azərbaycanın həqiqətən də bu diqqət və qayğıya ehtiyacı var. Burada yaşayan ağsaq türklərinə və hazırda Qarabağ müharibəsində şəhid olan ailələrə və qazilərə bu diqqət, bu qayğı çox əhəmilidir. Aprel ayının 21-i 20 Altı tarixlərində Dünya Qızıl Türkləri Birliyinin sədri Ziyaettin Kasım Azərbaycan səfər etdi. Bu səfər müddətində Bakıda bir çox rəsmi görüşlər keçirdi. Bu rəsmi görüşlərdən sonra da Saatlı Sabrabat bölgəsinə və Quba Xaçmaz bölgəsinə ziyarət etdi. Bu bölgədə yaşayan şəhid ailələri ilə bir araya gəldi. Həm özünü maddi mənəvi dəstəyini, həm də ərzaq qida yardımında bulundu. Ziyaiddin bəy istəsəydi bu maddi yardımı, bu dəstəyini göndərə də bilərdi o ailələrə, amma belə etmədi. O istədi ki, bu ailələrlə görüşsün, onların dərdlərini dinləsin, onların yanında olsun, onlarla tokalaşsın, onların yanında olduğunu bir daha özü birbaşa göstərsin. Qeyd edək ki, 2-ci Qarabağ savaşında şəhid olan ağsa türkler haqqında sənədli film ölümümüzdəki aylarda ictimaiyyətə təqdim ediləcək.